Realın Avropa bürosundan birbaşa bağlantısını izləyirsiniz. Avropanın gündəmində yenə də bugün Böyük Britaniya və Brexit məsələsi durur. Brexitə sayılı günlər qalmış, Britaniyanın siyasi mənzərəsi hər gün yenilənir və hər gün yeni xəbər gəlir oradan. Bugün də o xəbərlərdən biri oldu ki, Avropa İttifaqı Şurası və Avropa Komissiyasının rəhbərləri Charles Michel və Ursula von der Leyen Britaniyanın Avropa İttifaqı tərkibindən çıxmasının şərtləri haqqında sazişi imzaladılar. Bu barədə rəsmilər özlərinin Twitter səhifələrində məlumat yaydılar. Məlumatda deyildi ki, biz artıq Avropa Birliyindən Britaniyanın çıxması ilə bağlı olan sazişi imzaladıq. Sazişdə bəzi maddələri dəyişməmək qaçınılmaz oldu. Ancaq bütün bunlara baxmayaraq bizim dostluğumuz davam edəcək. Biz tərəfdaşlar və müttəfiqlər kimi yeni bir mərhələyə başlayacağıq. Bu, rəsmilərin şəxsi Twitter səhifələrindən yazdığı məlumatlar idi. Bundan əlavə isə onu da nəzərinizə çatdırmaq istəyirəm ki, Avropa Parlamentinin komitəsi Britaniyanın Avropa İttifaqının tərkibindən çıxmasını, yəni Brexitin şərtləri haqqında sazişi böyük səs çoxluğu ilə təsdiqlədilər. Avropa Parlamenti Konstitusiya İşləri üzrə komitəsi fövqəladə iclasında Brexitin, yəni Böyük Britaniyanın Avropa İttifaqını tərk etməsi haqqında razılaşma sənədini təsdiqlədi. Komitənin 26 üzvindən 23-ü sənədin lehinə səs verdi, 3 nəfər isə razılaşmaya qarşı çıxdı. Razılaşma parlamentin tam tərkibində isə sonuncu dəfə yanvarın 29-unda səs verməyə çıxarılacaq. Bu arada onu da qeyd eləmək istəyirəm ki, Britaniya kraliçası 2. Elizabeth Johnson hökumətinin Brexit ilə bağlı hazırladığı qanun layihəsini imzaladı və bununla da layihə qanun statusu aldı. Əvvəldən müəyyən olunduğu kimi Brexit yanvarın 31-inə təyin edildi. Brexitdən sonra 2020-ci ilin sonuna qədər əslində bir keçid dövrü başlayacaq və bu o deməkdir ki, bu müddət ərzində London və Brüssel bütün sahələrdə gələcək əməkdaşlıqlar üçün formalar hazırlayıb yenidən danışıqlar üçün masaya oturacaqlar. Əslində hər iki tərəf ilin sonuna qədər açıq qalan bütün məsələlərin həll olunacağına inanır və bunu edə biləcəklərinə əmindilər. Bütün hallarda 31-də, 31 yanvarda Böyük Britaniya Avropa Birliyini tərk edəcək. Ancaq qeyd etdiyim kimi bununla hər şey bitməyəcək. Bir il ərzində bu ilin 31 dekabrına qədər isə keçid mərhələsi başlayacaq və bu o deməkdir ki, Avropa Birliyi ilə krallıq arasında heç bir şey dəyişməyəcək. Sadəcə bu keçid dövründə bəzi açıq qalan məsələlər həll olunacaq. Həmin müddətə qədər isə tərəflər yeni münasibətlər, yeni tərəfdaşlıqlar və yeni qanunlar haqqında oturub düşünəcəklər. Onu da xatırladım ki, Britaniyada səs çoxluğu ilə Johnson hökuməti yenidən Brexit olmasını təsdiqlədi. Parlamentdə Johnson hökuməti səs çoxluğu ilə seçildi və Böyük Britaniya bütün hallarda 31 yanvarda Avropa Birliyini tərk edəcək. Biz də Real Televiziyasının Avropa Bürosu olaraq Britaniyada baş verən siyasi mənzərələri, bütün prosesləri izləməyə və sizə ən real xəbərləri çatdırmağa davam edəcəyik. Reala baxın.